bir mesele, bir mesele etrafında mən istəyirəm ki biz Namiq bəy fikir mübadiləsi edək. Bu məni çox sevindirdi. Buradan televiziya vasitəsilə müraciət edirik o insanlara ki bu tədbirlərin keçirilməsi zamanı ola bilər hardasa beyinlərinə nələrsə gətirirlərsə gətirirlər ki orada nəsə edə bilərlər, nəsə çaşqınlıq yarada bilərlər. Xəbəriniz olsun, baxmayaraq ki o arenada neçə min insan olacaq? Arenada təxminən elə o arenada 45 mindən çox. 45 min insanın hər biri bir neçə kamera vasitəsilə təsəvvür eləyin o müşahidə olunacaq. Hətta siz yerinizdən məsələn durmuşsunuz. Ha. Bu artıq araşdırılacaq ki, bu adam niyə yerindən durdu? O dərəcədə yüksək təhlükəsizlik tədbirləri görülüb, hə Namiq bəy? Bəli. Mən çox xahiş edirəm, siz daha ətraflı bu haqda məlumat verin. Böyük məmnuniyyətlə. Təbii ki. Mən də hər birinizi salamlayıram, Elgiz bəyə belə sizi də təbrik edirəm. Çox necə ki, Kamran müəllimlə biz yola baxırıq, siz də xahiş elə arzu edirik ki, günə baxasınız, günün ən aktual mövzularına baxasınız. Təşəkkürlər. Bura da sizə salamlayıram. Doğrudan da çox böyük bir tədbir gözləyir bizi. Hər gün yaxınlaşdıqca həyəcanlanırıq biz. Kamran müəllim əvvəl sözünün əvvəlində çox yaxşı dedi ki, buna yalnız bir yarış kimi baxmaq düzgün deyil. Bəli. Böyük bir siyasi, iqtisadi əhəmiyyəti olan bir tədbirdir. Və burada da ən çox insanları maraqlandıran məsələlərdən biri ictimai nəqliyyatla bağlı məsələlərdir. Mən istədim bu mövzuya danışım, sonra təhlükəsizlik məsələlərini bir qədər aydınlıq gətirərəm. Yəni ictimai nəqliyyat nəyə görə daha çox müzakirə olunur? Çünki yarışlar keçirilən günlərdə daha çox ictimai nəqliyyatın xidmətlərindən istifadə olunacaq. Bəli. Nəinki indi mövcud olan ictimai nəqliyyatın, eyni zamanda şəhərə yeni gətirilən avtobuslar, hansı ki ekspres avtobuslar kimi fəaliyyət göstərəcəklər, o cümlədən taksilər fəaliyyət göstərəcəklər, rəsmi qonaqlar üçün, atletlər üçün, idmançılar üçün və bu oyunlarla bağlı biz bir neçə istiqamətdə işlər gördük. Həm avtobus parkı yeniləndi, həm taksi parkı yeniləndi, həm yeni belə deyək sürücü bazası hazırlandı. Siz təsəvvür edin, 1263 nəfər sürücü artıq hazırdır bu oyunlarda iştirak etmək üçün. Bunların bir qismi avtobus sürücüsü kimi, bir qismi taksi sürücüsü kimi. Yollarda böyük abadlıq işlər aparıldı, piyada keçidləri, qovşaqlar tikildi, yollar zolaqlandı və s. və ilə. O ki qaldı bayaq dediniz o təhlükəsizlik məsələsinə qayıdıram Elgiz bəy. Orada həqiqətən də biz nəqliyyatı intellektual idarəetmə mərkəzində bir qərargah yaradılacaq. Həmin qərargahdan bütün dövlət qurumlarının, Nəqliyyat Nazirliyinin, Dövlət Yol Polisinin, digər yəni qurumların əməkdaşları da olmaq şərti ilə bütün hərəkətlər izləniləcək. Hətta bizim o 48 monitorumuz vardı ki, Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin. Onun belə deyək ki, sayını artırdıq. 8 ədəd əlavə monitor qoyuldu və bu monitorlar da iki tərəfli monitorlardır. Sürücü eyni zamanda 5 əməliyyatı orada gözünün qarşısında bir andaca görəcək. Yəni orta sürət nə qədərdir, bu yol hara aparır, temperatur, hava və s. ilaxlayan 5 məlumatı eyni anda görə biləcək və tamaşaçılar da bilsinlər ki, istər Olimpiya stadionuna gedənlər, istər digər yarış meydançıları olanlar kameralar vasitəsilə doğrudan hər şey nəzarət altında olacaq və bir neçə yerdən bunlar izlənəcək. Tək nəqliyyatı intellektual idarəetmə mərkəzindən yox. Bu da yüksək məsuliyyətin belə deyək ki, insanları daha çox nizam-intizama dəvət etməyin bir üsuludur. Həmin günlərdə ictimai nəqliyyat da, metro da belə deyək ki, gecə gündüz işləyəcəklər. Biz indi ictimai nəqliyyatın saatlarını, ekspres avtobusların saatlarını uyğunlaşdıracağıq. Metronun çıxışında, 9 metro stansiyasının çıxışında əllərində bilet olan tamaşaçılar yalnız ekspres avtobuslarla yarış meydançalarına gedə biləcəklər. Bayaq Kamran müəllim dedi, rayonlardan gələnlər, tutaq ki, qərb istiqamətindən, cənub istiqamətindən gələnlər Qaradağ ərazisində xüsusi ayrılmış yerdə saxlayacaqlar. Şimal istiqamətindən gələnlər də Xırdalan ərazisində bir yer ayrılacaq. O cümlədən mən indi 2 gündür böyük ajiotaja səbəb olmuş bir mövzunu da açıqlamaq istəyirəm ki, 20 yanvar metrosu stansiya ətrafına gələn 14-ə yaxın marşrutun hərəkətində dəyişiklik edilib. İki gündür mən ilayinəs vasitəsilə də izahat verirəm. Burada da bir daha izahat vermək istəyirəm ki, bu tədbirlər müvəqqəti xarakter daşıyır. Yəni oyunlar bitəndən sonra həmin 20 yanvara gələn marşrutların xətti bərpa olunacaq. İndi ona görə bu cür olunur ki, həmin 20 yanvar metrosu ətrafında həm zolaq gəlir, oyunların zolağı, eyni zamanda ekspres avtobuslar dayansa çox böyük sıxlıq yarana bilər. Yəni ən zəif nöqtə də belə deyək ki, oradır. Niyə görə zəif nöqtə? Çünki təsəvvür 10 minlərlə maşın, avtonəqliyyat vasitəsi daxil olursun bu istiqamətindən Bakıya. Eyni zamanda əgər 14 marşrutun hərəsində bir 3 avtobus daxil olsa, marşrutun bir artıq bir 70-dən artıq avtobus etməkdir. Bu, bu da 20 yanvar dairəsində çox böyük sıxlıq yaradır. Ona görə də buna alışsınlar. O cümlədən də orada dayanan qeyri-qanuni taksi fəaliyyətinin məşğul olanlar var. Biz onlara müraciət edirik ki, Dövlət Yol Polisinin bərabər həmin taksi sürücülərini biz oradan yığışdıracağıq. Düzdür. Alternativ yer təklif edəcəyik.
Ama alternatif yeri yalnız kanuni fəaliyyət göstərən taksi sürücülərinə təklif edəcək. Yəni qanunsuz fəaliyyət göstərənə biz şərait yarada bilmərik. Bu o deməkdir ki, biz qanunsuz fəaliyyət göstərmək üçün şərait yaradırıq. O nöqtəyə nəzərdən biz müraciət edirik. Bu oyunlar vaxtı müəyyən olunmuş yerlərdə dayansınlar. Oyunlardan sonra isə ümumiyyətlə yaxşı olar ki, qanunsuz fəaliyyət göstərməsinlər. Çünki yenə də bu mübarizə davam edəcək. Biz bunu kampaniya xatirinə eləmirik. Əvvəl də başlamışdıq təkmilləşdirmə proqramı çərçivəsində. Oyunlardan sonra da davam etdirəcək. Əla,